Bu arada Rumıniya rəsmiləri Ukrayna ilə sərhəd yaxınlığında dron parçalarının aşkarlanması ilə bağlı NATO-nu məlumatlandırıb. Bu barədə Hərbi Alyansın baş katibi Jens Stoltenberg məlumat verib. O, hələ ki, əllərində Rusiyanın Rumıniya ərazisinə qəsdən hücum etdiyini göstərən bir sübut olmadığını, bu istiqamətdə araşdırmaların nəticəsini gözlədiklərini vurğulayıb. Stoltenberg artan insidentlər səbəbilə sayıqlığı və şərq cinahında NATO-nun mövcudluğunu artırdıqlarını bildirib. Rəsmi Buxarest hesab edir ki, Rusiya dronunun Rumıniya ərazisinə düşdüyü təsdiqlənsə, bu NATO ölkəsinin ərazi bütövlüyü və suverenliyinin kobud şəkildə pozulması faktı olacaq.